Günleriniz xeyir olsun sevgili tamaşaçılar. Allah'ın salamı olsun Allah'ın bütün bəndələrinə. Mənim sevdiyim üç gözəl söz var. Yol, qul və könül sözü. Bugün yola üst tutduq. Yol sözündən başlamaq istəyirəm. Tanrının ən gözəl sözlərindən, ən müqəddəs sözlərindən olan yol sözü ilə. Yollar da cürə-cürə olur. Tanrıya gedən, haqqa gedən yollar, ürəklərə, könüllərə gedən yollar, saza, sözə gedən yollar, ilahi sevgiyə, ilahi eşqə gedən yollar. Bugün biz o yollardan birini, ən müqəddəs bir yola üst tutduq və o yolu seçdik. Həzrəti sözə, həzrəti saza doğru gedən yolda yolumuz aydın, işıqlı olsun, hər vaxtınız xeyr olsun. Sevgili tamaşaçılar, yola çıxdıqda belə deyirlər ki, arxanca kimin gəlib gəlmədiyi o qədər də önəm deyil. Əsas odur ki, yola çıxarkən yolda yolçunu, yol yoldaşını düz seçəsən, düzgün seçəsən, yollar da yolçuları ilə bəllənər, tanınar. Bugün biz də yolçuluq elədiyimiz yol yoldaşlarımızı seçib gətirdik. Və odur ki, bugünkü yolçularımızı sizlərə təqdim etmək istəyirəm. Bir şair tanıyırdım, bir dəlsof tələbə. Bir şair tanıyırdım, şair idi, belə də. Bəlkə də babat idi on şeirindən biri, amma ürək qanı ilə yazırdı hər bir şeirini. Oradan da mənim tanıdığım şairlərdən biridir bugün bizim qonağımız. Bəlkə də deyərdik, dəlisov bir tələbəlik illərində 10 şeirindən biri ilə seçilən, tanınan, bugün ədəbiyyatımızın özündə elə 10 şeirindən biri onluğa vuran şairlərimizdən və özünün təsvir elədiyi kimi doğrudan da ürəyinin qanı ilə o şeirləri araya ərsəyə gətirən və biz oxuculara yetirən bugün qonağımız və yol yoldaşımız Elşən Əzimdir. Və saz ovqatını bizlərə yetirəcək aşıqlarımız isə ekranlardan, efirlərdən daim tanıdığınız və bu yolun gözəl bələdçilərindən olan və yolları ilə bəllənən, tanınan aşıqlarımızdır. Aşıq Duman Kəlbəcərli. Dumanın sol tərəfində əyləşən balamançımız isə İbadət Kəlbəcəridir və bizi sazda bu gözəl göyçöy gülü havası ilə müşayiət edən aşığımız isə aşıq Elbrus Kəlbəcəridir. Mən hər birinizə xoş gəlmişsiniz deyirəm. Çox sağ olun. Və nəyi önəmləmək istəyirəm? Elşən Əzim deyir ki, düzü düz qiymətinə, sözü söz qiymətinə, qazanc xeyir güdmürəm, elə öz qiymətinə satıram şeirlərimi. Gülən üzünü gətir, görən gözünü gətir, alan öz arşınını, öz tərəzini gətir. Bugün biz şeir satacaq, söz satacaq, bazarımız bazar olsun, bazarımız şeir bazarı, söz bazarıdır və beləliklə sözü qonaqlarımıza ötürürük. Yolumuz, izimiz, günümüz aydın olsun, mübarək olsun, xoş gördük hər birinizi. Çox sağ olun, çox şadıq, dəvət elədiyiniz üçün minnətdarıq, verilişdə artıq. Neçənci dəfədir ki, iştirak edirəm və hər dəfədə yeni bir duyğuya, yeni bir ovqata köklənirik və hər dəfədə bu verilişin axarı ilə yeni bir yol başlayırıq. Verilişimizin yolu çox maraqlı və bizim üçün də çox rəngarəng olur. Bugün yoldan tutduq Elşən Əzim, yol sözündən başladıq. Yol da müqəddəs kəlamlardan biridir. Hər kəsin də özünün bir həyat yolu var.
Herkes de öz yolunla bellenər, yol yolçusunla bellenər. Yani yolu yol kim gösteren onun yolçularıdır. Bugün bak bu kısa zaman kəsimində bize yoldaşlık edecek yolçular siz oldunuz. Duman Kəlbəcərli. Buyurun. Çok sağ olun. Biz de elə mən də elə bilirəm bir neçə dəfə bu verilişdə iştirak eləmişəm. Allah Teala bütün yolları uğurlu eləsin. Amin. Və bizim gəldiyimiz, getdiyimiz yollar da uğurlu olsun. Bu verilişin də indiyə kimi çox gözəl uğurlar qazanmış verilişdir. Elə aparıcısına da, iştirakçılarına da hər birinə uğurlar, uğurlu yollar arzular. Uğurlu yollar diləyək. Bəli, yolla başladıqsa uğurlu yollar diləyək. İbadət Kəlbəcəri deyir ki, mən sözümü Balamanda deyəcəm. Balamanda deyə. Yəni yavaş yavaş Balamanda qandıracağam. Ancaq Aşıq Elbrus buyursun bir aşıq kimi. Buyurun Aşıq Elbrus. Çox sağ olun Çiçək xanım. Mən də öz növbəmdə sizi salamlayıram. Və bir daha özümə xoş bir an bilirəm ki, dəfələrlə sizin bu verilişdə iştirak eləmişəm. Bir daha bu yolda, bu önəmli yolda, gözəl yolda sizə uğurlar arzulayıram. Təşəkkür edirik Elbrus. Düzdür, biz vaxtaşırı verilişlərdə görüşmüşük. Ancaq səhv eləmirəmsə, duyğulu könüllər verilişində ilk dəfədir görüşürük. Ancaq biz sizin o sazınızın, sözünüzün izinə düşüb Yahya bəy Dilqəmin oylaqlarına qədər qalxmışıq. Və sazımıza dəyər, sözümüzə dəyər bir aşığımızsınız. Yenə o yolları getməyinə dəyərdir. Bir halda ki, yoldan düşdü söz. Onda gəlin, sazla başlayaq. Zirvəsi var. Zirvəsi var, qar da var, dağlar bizim, dağlar deyil, deyil, aman yurt düşənin, yurt düşənin yurdu da var. Ama dağlar bizim ey, dağlar değil, değil ey, değil ey. Bu dağların, ay bu dağların ey, ey dili başka, çəmən çiçəyi, ey, ey gülü başka, gülü başka, gülü başka. Bu dağların ey, ey, ey eli başka, dağlar bizim. Dağlar bizim, dağlar değil, değil, ey, değil, ey, ey. Biz yolçuyuk, bize yolçuyuk, emir yoldu, çavallığım ey, ey, ey. Çavallığım orada kaldı, orada kaldı, orada kaldı, gece anladım. Gece anladım, gözüm doldu,
Dağlar bizim ey, dağlar bizim ey, ey dağlar değil, değil. Ömreti perde perde. Ömür ötür perde perde, hasret beni ey, ey, ey. Saldı derde, saldı derde, saldı derde. Deyrem dağlar kaldı ey, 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 ey. Dağlar kaldı ey, ey. Kelbecerde Allah, dağlar bizim, dağlar bizim, dağlar değil, değil ey, ey. Sözlerin müellifi Cavit Qurbanovdu, hörmət deputatımız. Ecdadımı haber alsam, Türk oğluyam, Türkem oğlum, Türkem oğlum, Türkem oğlum. Türk oğluyam, Türkem oğlum, Türkem oğlum, Türkem oğlum. Beni eğmez ne yağlı dil, beni eğmez ne yağlı dil, ne de kuru görkem oğlum, Türk oğluyam, Türkem oğlum, Türkem oğlum. Beni eğmez ne yağlı dil, beni eğmez ne yağlı dil, ne de kuru görkem oğlum, Türk oğluyam, Türkem oğlum. Aşığım her neyem buyam, aşığım her neyem buyam, inan bana merde uyam, inan bana merde uyam, inan bana merde uyam. Alışana serin suyam, alışana serin suyam, üşüyene kürkem oğlum, Türk oğluyam, Türkem oğlum, Türkem oğlum. Alışana serin suyam, alışana serin suyam, üşüyene kürkem oğlum, Türk oğluyam, Türkem oğlum, Türkem oğlum. Niyazlıyam her bir ahda, her sabahdan her sabah. Ben çıkmışam her sınaktan,
Mən çıxmışam hər sınaqdan Polatdan da bərkəm oğlum Türk oğluyam, Türkəm oğlum, Türkəm oğlum Mən çıxmışam hər sınaqdan Mən çıxmışam hər sınaqdan Polatdan da bərkəm oğlum Türk oğluyam Mən çıxmışam hər sınaqdan Polatdan da bərkəm oğlum Türk oğluyam Türkəm oğlum Təşəkkür edirik. Çox sağ olun. Çox sağ olun. Aşıq Duman oxudu, Türk oğluyam, Türkəm oğul. Bizi müqəddəs məkanlara, müqəddəs yerlərə aparan yollardan biri deyilə bizim türkçülüyümüzdür, Yaşan Azim. Və yollar bayaq dediyim kimi yolçusunla bərlənər. Biz yolçuya baxıb yolunu tanıyarıq. O baxımdan siz bizim bugünkü verilişimiz olaraq yol yoldaşımız olduğunuzdan istəyirəm Yaşan Azimin tale yoluna bir az cana bir nəzər salaq və bizə o yollar üçün bələdçilik eləyəsiniz. Hardan gəlib, hara gedir Yaşan Azim? Yaşan Azimin tale yolu hardan başlanır? O bir müdriklərin bir sözü deyir. Siz mənə gələn yolu deyin, məndən gedən yolu özüm göstərəcəm. Göstərin bizə, bələdçilik eləyin, buyurun. Deməli, yol belə bir anlamdır ki, artıq siz girişdə yolla bağlı maraqlı fikirlər söylədiniz. Hərdən düşünürəm ki, dünyanın üstündə əgər yuxarıdan haradansa kosmosdan bir çəkiliş olsaydı və o necə deyim, bu insanın tale yollarını, həyat yollarını, tutduğu yolları çəkmək mümkün olsaydı, dünyanın üstü yoldan başqa ayrı heç nə görməzdi. Çünki milyonlarla insanlar var və heç kimin həyatda tutduğu yol eyni deyil. İki qardaşın da tutduğu yol eyni deyil. Bu baxımdan yol elə bir anlamdır ki, yol elə bir düşüncədir ki, elə bir məfhumdur ki, yolla bağlı çox maraqlı fikirlər söyləmək olar, maraqlı şeirlər yazmaq olar və tale yolları da belədir. Mənim tale yolum da əslində həyata başladığım yol öz kəndimizdən, öz ayaq açdığım torpaqdan başlayıbdır. Və elə səhv eləmirəmsə Rəsul Həmzətovun sözüdür, deyir, vətən hər kəsin doğulduğu auldan başlayır. Və elə insanın yolu da oradan başlayır, tale yolu da oradan başlayır. Və o tale yolları ki, onu biz müəyyənləşdirmirik çox zaman, onu Tanrı müəyyən edib bizim üçün. Biz o yolu gedirik. Amma bir də var həyatda tutduğun yol ki, bunu... Doğrudan da yol da bir alın yazısıdır. Yol da bir alın yazısıdır. Hətta mənim bir misramda deyirdim, alın qırışıdır cığırlar dağın. Bilirsiniz, yolun özü haradasa alın qırışına da bənziyir, alın yazısına da bənziyir. Və tale yolunda o insanın o alın yazısından gələn yol... Başqa və bir də var insanın həyatda seçdiyi yol. Çünki insan bir yaşa dolduqdan sonra müxtəlif yolların ayrıcında qalır və özü üçün onun hansısa birini müəyyən eləməlidir. Və təbii ki, mən də öz həyat yolumda o uşaqlığımdan ta o 18 yaşıma qədər olan müddətdə daha çox indi o kənd uşağı kimi digər o uşaqlıq taleyin, uşaqlıq həyatın demir, amma daha çox elmə, nə bilim, oxumağa filana üstünlük verdik və sonda da gəlib təhsil sahəsində, yəni müəllimlik yolunu seçdim. İndi bu öz seçdiyim budur. İndi bu təbii ki, söz sənəti, ədəbiyyat bu mənim seçdiyim deyil. Bu mənə Tanrının mənim üçün müəyyən elədiyi bir yoldur. Çox sağ olun, Yaşan Əzim. Mənim sizinlə yolçuluğum, yol yoldaşlığım çox gözəl tutur. Və sizinlə istənilən bir yola çıxsam özümü çox rahat hiss edirəm. Çox sağ olun, və o baxımdan bu verilişə də çox rahat və arxayın gəlmişəm. Siz niyə narahatsınız? Yox, elə bir narahatçılıq yoxdur. Mən istəyirəm ki, sizdən o enerjini alam, haradasa sizdən narahatçılıq hiss edirəm. Əgər varsa da o narahatçılığı aşıq elmiriz. Bir hava ilə də götürək, sonra gelə davam edək, Yaşan Əzim. Mənim gözümüzdə elə yer gəlmişəm bizim gözəl şairimiz, dəyəri şairimiz Yaşan Əzimin Qaraçı havasına yazdığı bir şeiri oxumaq istəyirəm.
elədi belə ürəyimin həsrətini, qəmini, belə yarasını, ey belə şah pərdiyə çəkirsən ölürəm. Abelən əlim çatmaz ey belə dərmanına dərdimin, çarasını ey şah pərdiyə çəkirsən. Belen elim çatmaz, aman ay aman ay aman ey. Son ama aman ay aman ay aman ay aman ay aman keçti günüm keçti. Sarasını ey şah pərdiyə çəkirsən. Ürəyimin həsrətini, qəmini, yarasını şah pərdiyə çəkirsən, əlim çatmaz dərmanına dərdimin çarasını şah pərdiyə çəkirsən. Belə hünər çoxmu bu nəsirdən, ey belə bu soyda, bu torpağın, ey belə niskili var nə boydan ölə. Parasının, ey belə qaraz qoyub otayda, parasının, ey şahpər deyə çəkir. Belə parasını balama belə keçdi günüm keçdi. Hünər yoxmu bu nəsildə bu soyda, səbir çoxmu bu nəsildə bu soyda, bu torpağın niskili var nə boyda. Parasını araz qoyub otayda, parasını şah pərdiyə çəkirsən. Sana derdin almayayı belə göydən ah düşürür. Boynumuza ney belə bu günah düşürür. Keçdi günüm keçdi. Beləmə insafsız taxtdan şahı düşürüb, qaraçının ey belə şah pərdiyə çəkirsən. Beləmə insafsız aman ay aman ay aman keçdi günüm keçdi. Qaratın şah pərdiyə çəkir.
Çok sağ ol. Teşekkür ederim her ikinize, var olun. Esen Azim, bir halda ki Qaraçını Şahpərdəyə çəkdik, onda yolumuza devam edelim. Bayaq dediniz, yollar da insanlar kimi müxtəlifdir. Yani bu yer kürəsində qədər insan var, her bir insanın da öz tali yolu var, öz getdiyi yolu var. Yolların əvvəli, axırı taraz, hamının düz yolu, əyri yolu var. Yol çox olan yerdə yoldaş tapılmaz. İndi hər adamın ayrı yolu var. Bəli. Yollarla bağlı çox maraqlı şeirləriniz var idi. Və məni də sizin şeirləriniz yolla başlamağa gətirib çıxartdı bu verilişi. Çox sağ olun. Elə yolla da davam eləyək. Onda yol. Yolumuza davam eləyək. Bu mənim demək olar ki, bu indi dediyiniz şeir ən son hələ ki şeirlərimdən biridir. Və bu şehir Tuncay üçün yol xəritəsi adlanır. Tuncay kim idi? Evladınızdır? Bəli. Bu da nəsiyyətnamə deyil. Sadəcə yol haqqında düşüncələrim, həyat yolu haqqında düşüncələrim və öz həyat yolumda başıma gələnlər və onların gələcəkdə təkrarlanmaması belə bir şehirdir və icazənizlə şehir oxuyur. Buyurun, gəlsin. Yolların əvvəli axırı taraz. Hamının düz yolu, əyri yolu var. Yol çox olan yerdə yoldaş tapılmaz. İndi hər adamın ayrı yolu var. Kal meyvə kimidir yol işıqları. Ona da güvənmə, bir daşa bənddir. Sözün pünhandısa sirdaş arama, sirrin bir ucuda sirdaşa bənddir. Alın qırışıydı, cığırlar dağın. İndi yol əsridir, yol erasıdır. Bir də görərsən ki, dost tanıdığın yolunda nəzarət kamerasıdır. Yolunun bir yanı uçurum olar, adamı baxordan atar adamlar. Dilindən söz alıb qaçıran olar diktafon adamlar, radar adamlar. Səni başqası ilə səhv salar biri. Əsəbin qorxuya hədəyə gəlməz. Sözünün başına ip salar biri. Sözün şahə qalxar, yedəyə gəlməz. Yolların əvvəli, axırı taraz. Hamının düz yolu, əyri yolu var. Yol çox olan yerdə yoldaş tapılmaz. Ay bala, hər kəsin ayrı yolu var. Və elə bunun davamı olaraq da icazənizlə öz seçdiyim həyat yolu ilə bağlı. Əslində elə ki, ilk sualımız elə özümüzün həyat yolumuzdur. Öz seçdiyim həyat yolu ilə bağlı bir şeir də oxuyum, sonra davam eləyərik. Əzəldən səhv edib düz yola düşdüm. Düz yolun enişi yoxuşu olmur. Olmur bir ağacı kölgələnməyə, bir bulaq başına çıxışı olmur. Qəlbimdən atdığım arzular düşüb küçəyə, sahibsiz uşaqlar kimi. Yetə bilmədiyim diləklərim var, gedə bilmədiyim uzaqlar kimi. Məni kim eşidə, kim eşitməyə, yox olub harayım sədam, tapıram. Odocaq tapıram əl isitməyə, ürək qızdırmağa adam tapıram. Mən bir salxım buzam, bir çıngı odam, mənim bu dünyayla sözüm ki tutmaz. Zaman çətin zaman, mən çətin adam, nə illah eləsək bizim ki tutmaz. Sağ olun. Eşq olsun. Ürək qızdırmağa adam tapmırıqsa, ürək sözümüzü deməyə adam tapmırıqsa və bu əyyamda, bu cəmiyyətdə kamera adamların, radar adamların çoxaldığı bir devirdə Şən Əzim, yol yoldaşı seçmək, sirdaş seçmək çox çətindir, düzdürmü? Əslində çətindir, amma bilirsiniz, şeir, hər dəfə mən deyirəm, şeir bir yaşantının müəyyən bir dövrdə, bir saatin içində, iki saatin içində yaşadığın bir ovqatın məhsuludur. Və bəzən insan müxtəlif hallara düşür, da haldan hala düşür, xüsusən də bu şairlər üçün daha çox xarakterikdir. Və amma bu o demək deyil ki, mən odocaq tapıram əl isitməyə, ürək qızdırmağa adam tapmıram. Yox, mənim çox yaxşı dostlarım var. Yol yoldaşlarım var və o ürək qızdırma adam da tapmaq olur. Amma bəzən el olur ki, tapmırsan, ya dost uzaqda olur, ya hansısa səni anlayan bir çevrədə olmursan, bax, o zaman belə bir ovqat yaranır və belə şeylər gəlir. O sirdaşlarınıza, dostlarınıza yəqin ki, tam əminliklə arxayınsınız ki, belə danışırsınız. Bəli, təbii ki, çünki əgər qəribə adamlar var, bir də baxırsan ki, çoxlu dostu var və uzun zaman keçir,
Ve elə uzun da zaman keçmir, kısa zaman keçir. Baxırsan, dostlar sayca elə həmin qədərdir, çoxdur. Amma dəyişib, indi ayrı adamlardır. Sonra biraz keçir, yenə həmin dəstə var, dost var, amma ayrı adamlardır. Dostlarınızdan dəyişən olur mu? Amma məndə bu dəyişmir. Dəyişmirsə deməli artıq bu sınaqdan keçir və sınaqdan keçib və buna tam etibar eləmək olar. Dost zərbəsi alıb mı Elşən əzim? Yox, elə bir dost zərbəsi almamışam. Elə bir dost, ona görə dostlardan bu qədər arxayınlıqla danışırsınız və belə deyək, onda etibarı dostlarımız, əsl könül sirdaşlarımız var olsun və salamlarımız onlar üçün olsun. Aşıq Duman, siz bizim verilişimizə heç vaxt əli boş gəlmirsiniz, həmişə orijinal havalarla gəlirsiniz, eşitmədiyimiz havalarla gəlirsiniz. Və siz tamaşaçıların yaddaşında papuf qalmışsınız və hər zaman arzulanan aşıqlarımızdansınız. Bax, o fərqliyinizə görə sevilirsiniz, seçilirsiniz. Elə bilirəm ki, bugün də bizim verilişimizə əli boş gəlməmişsiniz. Yəqin ki, eşitmədiyimiz havalardan gələcək yenə. Çiçək xanım, bu ona görə mən 6-7 aydan bir görkürüm də. O ta, çox deyil, onun elə hər dəfə gələndə. 6-7 ayda bir hava yaram. Ona görə də onu bayaq oxudum, indi oxuduğum havanı. İndi yenə baxaram da bir görürüm. Bayaq oxuduğunuz havanın adı nə idi, elə geri gəlmiş gəlmiş. Valla onun adı familiyası çoxdur, ona görə də mən risk edib, hələ ona bir ad qoya bilmirəm. Açıqlamırı. Odur ki, boxçanızda gətirdiyiniz havacatlarımızdan gəlsin. Akşam çayı gözlemişti, yola sarına, yola sarına, yola sarına, yola sarına, yola sarına. Abele kıvrım telleri, çin çin ol, kökül düştü kola sarı, ay kola sarı, kola sarı, ay kola sarı, ay kola sarı, az kadana abele ne eyledin ey, ey sen eyler bağrım şan, şan eyledin ay şan eyle, din ay şan eyle, din ay şan eyle, din ay şan eyle. Nazlı canan, akşam çağı, göz dihmişdi yola sarı, qıvrım teller çin çin olup tökülmüşdü qola sarı. Aşkar bakma ey, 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 belen ayarif duyar. Merd mezar oy,
ay merdi mezar. Ara vur, ara yara vur, ara yara vur, ara yara vur, ara yara vur. Lebler güney, ey, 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 belen ay şiresi var. Ar çeker, ar çeker ay balasar. Balasa, ringay balasa, ringay balasa, ringay balasa. A bele kaşı gözüne ay. Kara ceyran. Vurmama ay yara ceyran, yara ceyran ay yara ceyran ay yara ceyran ay yara ceyran ay yara ceyran. Aşkar bakma, Arif duyar, merdi mezar ara vurar, leblerinin şiresi var arı çeker. Bala sarı. Abele göster züney. Kim? Açılmış teze terkim. Ceyranma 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 ay kadana. Abele şemşir birey. Kemer kim? Dolayınca, dolayınca, bela sarı ay bela sarı ay bela sarı ay bela sarı ay bela sarı. Niye derdin oy, oy, ben almadım. Elif yanında kalmadım. Elif yanında kalmadım, kalmadım, kalmadım derdin aldım. Gösterizin qəmər kimi, açılmış təzə tər kimi. Nə olar şəmşiri bir kəmər kimi dola incə, belə sarı. Təşəkkür edirik, var olasınız. Söz gözəl, hava gözəldə də şəmşirə Tanrıdan rəhmət deyək. Böyük üstadımıza. Ona görə həmişə deyirəm ki, aşıq duman. Hava tanış hava olsa da, söz tanış söz olsa belə, yenə siz öz xallarınızı, güllərinizi eləyirsiniz. Və o gözəl boğazlar
O kadar şirinliğiyle bize çaldı ki sanki bu sarteli de bu sözdeyle indicene yaşatmış değil. Çok sağ olun. Bu ifalarınızla sizi sevirler. Sağ olun. Elşe lazım bilmirəm hansı avukatta, hansı köydədir. Ve hansı şeyleri demek istiyor. Hələ nəbzini tutabilmemişim. İnşallah tutacağım nəbzini. Biz Elşe Nazim'le bir neçə verişlerde görüşmüşük. Ve şeylerinin çoxu verişlerde gedi ve müəyyən mənada ədəbi mühit haqqında da ədəbiyyat, söz, şiir çözümünü de etmişik deyən fikirləşir ki, görəsən nədən danışacaq, hansı şeiri deyəcək, yəqin ki, o baxımdan fikirləşir. Elşən əzim, bir zaman deyirdiniz, ağzımdan süd iyi gələndə, sözümdən qan iyi gəlirdi. Böyüdüm, ağzımdan süd iyi gəlmədi, böyüdüm, qalmadı sözümün qoxusu. Böyüdüm, yarandı dilimin, ağzımın, gözümün qorxusu. Nə qorxuydu o gözünüzü belə qorxudan, qardaş? Sözün qorxusuydu, sazın qorxusuydu, ədəbiyyatın qorxusuydu. Nə idi? Yoxsa bu yolların elə bəlkə elə bu yolun qorxusuydu? Təbii, onun hamısı bu yoldadır, ömür yolundadır. Və insan gəncliyində daha çox iddialı olur. Məsələn, bəlkə də 10 il bundan qabaq düşünürdüm ki, mənim ədəbiyyatda xüsusi yerim var. Mən çox yaxşı yazıram, şeirlərimdən daha çox razıydım və ədəbiyyata olan iddialarım, arzularım daha böyüydü. Bax, elə o şeirdən gələn, bu təkcə yəni ədəbiyyatla bağlamayaq, elə həyatla bağlayaq. İnsan yaşının elə bir dəliqanlı deyirlər, uşaq vaxt düz arzular daha böyük olur, yaşın elə bir dövr olur ki, daha çox arzuluyursan və layiq olduğundan daha çoxunu arzu edirsən. Bax, onda adamın sözündən qan iyi gəlir. Yəni ağzından süd iyi gələndə adamın sözündən qan iyi gəlir və sonra həyat öz deyək ki, o gerçəklikləri çıxardır insanın qarşısına və yavaş-yavaş adam ağıllanır, yavaş-yavaş çərçiviyə sığır. Hələ bir şeirimdə də var ki, elə o şeirdən misal gətirdiniz siz, adam ağıllananda şair riyəldən gedir. Belə bir fikir də var. Yəni o həyatın müxtəlif o keçmə-keçlərindən gedəndən sonra artıq adamın sözündən qan iyi gəlmir. Onda başlayır nisbətən mülayim olmağa və çünki qorxular yaranır, qorxu söhbət ondan getmir ki, kimdənsə qorxursan, amma artıq müəyyən qədər məsuliyyət yaranır və o məsuliyyətlə sözün xofu, sənətin xofu, həyatın müxtəlif tərəfləri və artıq insanda çox ciddi məsuliyyət yaranır və o qan iyi gələn sözləri danışmırsan. Yəni, belə çıxır ki, ustadların dediyinə elə rəğmən belə fikirə gəlsək, heç nə bilməyəndə hər şeyi bilirdik, hər şeyi bilərindən gördük ki, heç nə bilmirik. Təbii belədir, təbii belədir. Məsələn, insan hər gün oxuduqca, hər gün mütaliə elədikcən və daha çox bilirsən ki, həyatda hələ nələri görməmsən, nələri oxumamsan. Bəzən gətirib bir kitab verirlər, apar bunu oxu. Düşünürəm ki, mən hava dünya ədəbiyyatını oxudum, qutardım ki, məsələn, kimisə bir nəsr şəcərəsi ilə bağlı yazdığı kitab oxuyum, kimisə konkret kiməsə həsr elədiyi kitab oxuyum. Bilirsiniz, adam o hər gün oxuduqca, hər gün öyrəndikcə və biraz özünün az bildiyinin fərqinə varırsın. Sözün qiymətini zaman verir və hansı söz qalacaq ədəbiyyatda, hansı söz qalacaq yaddaşlarda, onun təbii ki, o məsələni zaman həll eləyir. Bir də bu əzbər bilinmək, tutaq ki, yaddaşlara hopmaq, əzbər bilinmək, hələ bu da ədəbiyyata gəlmək deyil. Çünki bizim bir şeiri bir nəfər əzbər bilirsə, o əzbərdə olan şeirin ömrü, həmin o əzbər bilənin ömrü qədər də ola bilər. Ondan başqa bilən olmaz. Bəli, ondan başqa bilən olmaz. Nəsildən nəsilə ötürülməyə bilər və şeirin əzbərlənməsi, indi bu dəqiqə tutaq ki, toylarda elə şeirlər əzbərləyib deyirlər ki, axı, indi bunu nə olsun ki, çox adam əzbər bilir, amma bunun hələ nə dərəcədə şeirdir? Yox, məzir şeirləri, yəni toşənliklərində deyilən şeirlər hələ ədəbiyyat demək olmaz. Ədəbiyyata yəni o baxımdan da yanaşmaq olmaz, çünki elə şeir var ki, o dövrün adamı hələ onu dərk eləmir, bəlkə 100 ildən sonra onun adamı dərk eləyəcək. Belə hallar da var, yəni poeziyada. Deyirlər ki, şair zamanına oxşuyur və şeir də zamanında yaranır. Təbii, şair zamanına oxşuyur və şair də elə zamanının bir növ güzgüsüdür. Zamanın bir növ dilidir, sözüdür şair. Bu baxımdan, indi məsələn, tutaq ki, indiki dövrdə romantik şeirlə oxucunu aldatmaq olmur. Məsələn,
ədəbiyyatçıların da, gənc ədəbiyyatçıların da bir çoxu deyirlər ki, artıq romantika oxucunu aldatmaq deməkdir. Həyatın həqiqətlərini daha çox əks etdirmək lazımdır şeirlərdə. Baxın, məsələn, bəziləri belə düşünür. Ona görə də şair təbii ki, bütün dövrlərdə öz zamanının dövrünün güzgüsü olub. Amma o böyük dahilərin işidir ki, artıq onlar öz dövrünü yox, 100 il sonranı. Hətta məsələn, Nizami Gəncəvinin əsərlərində elə nüanslar var ki, feodal o hökmdarlarını elə təsvir eləyib ki, heç zaman feodal hökmdarı o cür ola bilməzdi. Yəni, o ədalətdə ola bilməzdi. Sadəcə bu şairin arzuları idi və məsələn, insan haqları ilə bağlı, qadın azadlığı ilə bağlı Nizaminin əsərlərində elə obrazlar var, elə yerlər var ki, onlar o dövr üçün xarakterik deyildi. Hətta indi tutaq ki, Beynəlxalq Millətlər Təşkilatı o qəbul elədiyi konvensiyalar var ki, insan hüquqları ilə, insan haqları ilə bağlı. Onlar Nizaminin əsərlərində var idi, amma onu öz arzusu kimi dilə gətirirdi. Yəni o şair təkcə öz dövrünün güzgüsü yox, gələcəyin də, gələcəyə də işıq tuta bilir və bu da, o böyük dahilərimizin işidir ki, ona görə də görürsünüz, bu gün də hələ biz onları öyrənirik. Hələ öyrənmədiyimiz nə qədər tərəfləri var. Biz dövrümüzdən, zamanımızdan, öz əyamımızdan, öz zamanımızdan danışaq. Şeirimizdə modernizm deyilən bir məfhum var. Yaşar Nazım qəbul edir mi modernizm? Və modernizm deyəndə nəyə başa düşür? Bu, biraz da marifləndirmək baxımından istəyirəm açıqlar tanışaq. Valla modern yeni deməkdir hər halda. Bəli. Modernizm də yenilikçilik deməkdir. Bu modernizmin özünün də növləri var, özünün də fərqli yolları var. Məsələn, postmodernizm deyirlər, o modernizmdən də sonrakı deməkdir. İndi bu, mən qəbul eləyirəm, mən istənilən halda yenilikləri qəbul eləyən adamam və mən heç zaman mühafizəkar deyiləm. Poeziyada da, şeirdə də daim özüm də çalışıram ki, yeni bir söz deməyə çalışım. Məsələn, elə gözəl bəzən qoşmalarım, gəraylılarım yaranır ki, onu əzbərdən də bilirəm, amma görəndə ki, burada yeni heç nə yoxdur. Bəlkə də onu yazsam daha çox oxucunun xoşuna gəlir, amma görürəm ki, yeni heç nə yoxdur, yazmıram. Və modernizmi də mən çox normal qəbul edirəm, amma onu bir dəfə də gərək ki, demişəm, onu Azərbaycan ədəbiyyatının özününküləşdirmək lazımdır. Bu modernist əsərlərin çoxu tərcümə əsərlərini oxşuyur. Bəzən xarici dildə bilən, intellekt səviyyəsi çox yüksək olan yazarlar oxuyurlar tərcümə olunmamış əsərləri və ona bənzər onun kopyasını belə deyək də yaradırlar, müəllif kimi özlərini təqdim edirlər. Bu, yaxşı hal deyil. Yəni, Azərbaycan ədəbiyyatının da təbii ki, modernizmi yaranmalıdır. Çünki məsələ burasındadır ki, biz hecalı qafiyəli şeirlə, vəzinli qafiyəli şeirlə dünya ədəbiyyatına çıxmaq indi çox çətindir. Mən bir dəfə Almaniyada bir kitabxanaçının müsahibəsini oxudum. O deyir ki, son 10 ildə heç kim şeir kitabı üçün müraciət eləməyib. İndi nəsr əsəri ilə daha çox məsələn ədəbiyyata getmək mümkündür, nəsr əsərləri ilə daha çox tanınmaq mümkündür. Amma şeirdə də artıq o milli ruhumuza uyğun ki şeirlərimiz var, onun axı tərcümə olunmağı çətindir. Tutaq ki, Çinası necə tərcümə eləyəsin? Yaxud da bu idiomalar deyirlər, idiomatik vahidlər deyirlər, frazioloji birləşmələr. Məsələn, ədəbiyyatımızda 90-cı illərdə belə bir ənənə yarandı ki, o idiomaları oynatmaqla şeirlər yaratdılar. Mən də o təsirə düşdüyüm zamanlar oldu. Onlar tərcüməsi mümkün deyil axı. Tərcüməsi mümkün olmayan sözlərdir. Və belə ona görə də milli ruhumuzda olan şeirlə dünya ədəbiyyatına çıxmaq çox çətindir. Bunu xalqımız arasında sevilməsi mümkündür. Hərdən düşünürəm ki, bizim məsələn çoxlu el şairlərimiz var, aşıq şeiri yazan böyük həm istər aşıqlar, istər şairlərimiz var. Və bunların şeirlərini xalq daha çox sevir. Amma bəlkə də zaman gələcək ki, bu cür şeirlər ədəbiyyat janrından çox incəsənət növü hesab olunacaqdır. Çünki artıq burada
bədii söz var, düzdür. Amma estetik sözün o estetik gözəlliyinə daha çox fikir verilir. Bu sözlərdəki o havacat ruhu, musiqiyə yatmaq, bunları dövrün ədəbiyyatından daha çox incəsənətə, musiqiyə, bu tərəflərə çəkir. Ona görə də ədəbiyyat indi əvvəlki qədər də bu yaxınlarda Cavanşir Yusiflinin, tənqisi Cavanşir Yusiflinin gənclərin yaradıcılığı ilə bağlı bir yazısını oxudum. Daha doğrusu Ulduz jurnalının nömrəsini təhlil eləmişdi. Orada ən poetik ifadələri bəzən hətta tənqisçidir və dövrün ədəbiyyatını dərk eləyən və istiqamət verən bir adamdır. Ən gözəl ifadələri tənqid eləyirdi ki, artıq bu cür ifadələrlə oxucunu inandırmaq olmur. Biraz daha soyuq və daha sərt olmalıdır ədəbiyyat. Bax, modernizm əslində bunu tələb eləyir. Yəni o gözəllik, o oxşamaq, ruhu oxşamaq, şeir kimisə feyziyab eləmək, kimisə əyləndirmək üçün deyil axı. Təəssüf ki, hələ də biz elə başa düşürük ki, bir şeirdə bir xoşumuz gəlsin, o oturaq yeyək falan. Bu düşüncədən biz yaxa qutarmalıyıq əslində. Şeir əyləndirmək üçün deyil. Onda o baxımdan müasir şeirimizin hansı keyfiyyətləri olsun ki, yəni tamaşaçını mı qane eləyə, yəni intellekt olan tamaşaçıdan, oxucudan danışır. İntellekti olan oxucunu müasir şeirin o keyfiyyətləri qane edir ki, mən yenə də deyirəm, o daha inandırıcıdır. Düzdür, mən modernist deyiləm və mənim sərbəst şeirlərim azdır, heca bəzənli şeirlərim daha çoxdur, qoşmalarım, gəraylılarım daha çoxdur. Ancaq məsələn, bir dəfə mən... Siz sərbəst şeirə üstünlük verirsiniz? Mən sərbəst şeirə ona görə üstünlük verirəm ki, artıq dövr buna çəkir. Sərbəst şeirin özünün də içində bir poeziya olarsa, poetiklik olarsa, bu heç də pis deyil. Yəni amma o zaman sərbəst şeir qəbul olunandır ki, onun daxilində şeir avazı, şeir ritmi olsun. Bəzən yazırlar adi mətnə bənzəyir. Axı o şeir avazı yoxdur orada. Şeir ritmi, şeir intonasiyası yoxdur. Amma sərbəst şeirin özündə də şeir intonasiyası olanda, özündə də bir nəğmə olanda, avaz olanda təbii ki, sərbəst şeir də gözəl. Ancaq mən demirəm ki, biz heca şeirindən imtina eləməliyik. Mən özüm heca şeiri yazan bir müəllifəm. Amma hər halda sərbəst şeirə, modernizmə də heç cür qısqançılıqla yanaşmağın tərəfdarı deyiləm. Qısqançılıqla yanaşmıyor. Ancaq deməyək ki, qoşmadan, gəralidan, yəni bunlar bizim klassiklərimizdən gələn, ustadlarımızdan gələn yoldur, izdir. Biz onlara əsla... Təbii ki, bunları demək doğru deyil və mən də ən çox qoşma yazan bir deyək ki, müəllif kimi bunun tərəfdarı deyiləm bu cür deyilməyən. Bu cür deyilənlər bir qədər özlərini daha fərqli göstərmək istəyən, daha intellektli göstərmək istəyənlər var ki, belə deyirlər. Ancaq bu, o dövr onların da dövrü müəyyən qədər keçdi getdi. Deyək ki, 2000-ci illərin əvvəllərində daha çox onlar fəallaşmışdılar, o postmodernistlər daha çox fəallaşmışlar və tamamilə inkar eləyirdilər bizim milli ədəbiyyatımızı. Amma bugün onlarla da, o modernistlərlə də diyalogda olmaq çox asandır. Bugün onlarla da o milli ədəbiyyatı da artıq dərk eləyirlər. Yəni, əvvəl də dərk eləyirdilər. Sadəcə bu fərqli görünmək yəni, istəyi idi. Bəli, inkar eləmək olmaz. İnkar eləmək olmaz təbii ki. Bugün Elşən Əzim modern şeir bizə nə deyə bilər? Sahibsiz ev kimiyəm, hamı məndən köçüb gedib, ürəyim yazı masasının boş qalmış sürməsi, vücudum ölü bir sevginin türbəsi, boynu bükük küçə fanarı kimiyəm, işığımda gecə böcəkləri uçuşur, ayağım altdakı səkilərdə küçə itləri qaçır. Bax, təxminən bu cürdür, modernizm budur, həyat gerçəkdir. Bu Elşən Əzmin. Məsələn, qoşmada it sözünü işlətmək çox çətindir da. Bəli. Aşıq nətər oxuyanda it desin. Amma bu həyatda küçə iti də var, həyatın müxtəlif tərəfləri də var, həyatın müxtəlif yaşam tərzi yaşayan insanları da var və bu insanların hər birinin həyat tərzi, ədəbiyyata gəlməlidir. Təhcə ədəbiyyat estetiklikdən ibarət, sözə naxış vurmaqdan, sözə sığal çəkməkdən ibarət olmalı deyil. Həyatın ən soyuq, ən sərt reallığını belə təsvir etməyə qadir olmalıdır ədəbiyyat. Bax, budur təbii ki, modernizmin də tələbi. Bu həm də Elşən Əzmin tənhalığının simfoniyasından idi, eləmi? Tənhalığın simfoniyası deyilən ayrıca bölüm var mənim bu kitabımda və həmin bölümdə daha çox sərbəst şeirlər toplaşıb. Ruhlar buxarlanır gözlərə,
gözlerden həsrət yağışı yağır, ruhlar buxarlanır göylərə, göylərdən ölüm dolusu yağır, ölüm dolusunun yaraladığı yerdən daşlar dikəlir, üstünə portret döyülmüş daşlar, elə bil bu dünyaya hamı son mənzilinin pəncərəsindən baxır. Teşekkür ederim. Mən ədəbiyyatda bu cür şeylere, yəni modern şeylere, rəssamlığın sürrealizmi kimi baxıram. Yox, ədəbiyyatda sürrealizmi, elə ədəbiyyatda da olan bir cərəyandı. Rəssamlıqda da sürrealizm var. Bu Salvador Dali'nin rəsmləri daha çox buna aid edilir. Və ədəbiyyatın özündə də sürrealizm var. Sürrealizm yani bu modernizm, sürrealizm kimi? Mən indi öz yazdığım şeirdir. Mən öz yazdığım şeirin hansı cərəyanda olduğunu müəyyən eləsəm, onda ədəbiyyatşünaslar hansı işə baxacaq ki? Onlar müəyyən eləsəm. Siz həm də elə bir növ tədqiqatçısınız, həm də tənqidçisiniz. Eyni zamanda ədəbiyyat araşdırıcısınız. O baxımdan ki, yəni peşəniz, ixtisasınız buna yön, yol verir. Bizim sazla sözün vəhdətinə də gəlmək istəyirəm. Ona Aşıq Elbursuq ifasından sonra gəlir. Bir kəlmə deyim, əgər burada saz məclisi idisə, sazla sözün vəhdəti idisə, bəlkə də tamaşaçılarımız da sazın təbii ki, qoşmanın tamaşaçılarıdır. Həm ümumiyyətlə bu duyğulu könüllərin tamaşaçıları daha çox o milli ruhlu tamaşaçılardır. Ona görə də yəni təbii ki, şeirlər də sazla bağlı şeirlər də dəvət edir. Mən sizi çox gözəl başa düşdüm, çox gözəl başa düşürəm. O baxma tamaşaçılarımız da düzdə onu arzuluyorlar. Ancaq bizim poeziyanı bilən, sözə dəyər verən tamaşaçılarımız da var və eyni zamanda Elşən Əzmin maraqlı fikirlərini almaq istəyirdim o baxımdan ki, yəni müasir şeir necə olmalı, müasir şeirin tələbi nədir? Bax, o baxımdan sizin maraqlı fikirlərinizi alıb ötürmək istəyirdim. Aşıq Elbursdan bir ifa alaq və sonra sazla sözün vəhdətinə gələk. Nə gəlir Aşıq Elburs? Bir balaca açıqlama verin. İstərdim bir gəraylı havası oxuyam, köhnə gəraylı havası. Bizim çox böyük şairimiz, Türk dünyasının böyük şairi Məmməd Aslanı bir şeirin oxuyam. Nə gözəl. Salamlayaq buradan Məmməd Aslanı da. İnşallah. Mən yeri gəlmişdən də deyim, bu yaxınlarda Məmməd Aslanın ad günü idi. Yeri gəlmişdən onun elə ad günündə təbrik edirəm. Hə, bu verişimizdən ona təbriklərimizi göndərək. Çox böyük şairimiz, könül dostumuz, sözümüzün və sazımızın araşdırıcısı və bilicisi. Mən Məmməd Aslan qədər Azərbaycanda ikinci bir adam tanıdım. Anlamıram ki, dağlara, dərələrə düşsün, oba oba, oyma oyma, bənəfşəni kol dibində, laləni o cırhacırında, nə bilim, şəlaləni şəlalə kimi, bulağı qaynayan, yəni onu qədər həssas sözə həssas, həm də onda bir rəssam gözü var. Dəyər elə Məmməd Aslan'a buradan təbriklərimizi göndərməyə də və bir şeirin özünə ərmağan eləməyə. Buyurun. Sana bala gelin, bakışınla bakışıma. Baxışınla baxışıma o dələldin, o dələldin, o dələldin, o dələldin. Sinəm şanşan pətək pətək, sinəm şanşan pətək pətək, o dələldin, o dələldin. Ay qız, ay qız, gəzmə yalqız. Ay qız, ay qız, gəzmə yalqız, gəzmə yalqız. Baxışınla baxışıma o dələndi, o dələndi. Sinəm şanşan pətək pətək, o dələndi. O dələndi. Yar göz gözə dayanmadı.
yanar köze dayanmadı, yanar köze dayanmadı, dayanmadı. Ürək sözən ay dayanmadı, ürək sözə dayanmadı, zədələndi, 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 zədələndi. Yar göz gözə dayanmadı, yanar közə dayanmadı, ürək sözə dayanmadı, zədələndi, zədələndi. Gördüm təbib naşı geldi, gördüm təbib naşı geldi, doğramaqdan xoşu geldi, xoşu geldi, xoşu geldi. Ey Məmməd qəmə qarşı geldi, Məmməd qəmə ay qarşı geldi, özüm qurban. Hədələndi, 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 hədələndi. Məmməd qəmə oy qarşı gəldi, hədələndi, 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 hədələndi. Gördüm təbib naşı gəldi, doğramaqdan xoşu gəldi, Məmməd qəmə qarşı gəldi, hədələndi, hədələndi. Sağ olun, təşəkkür edirik və Məmməd Aslan'a da buradan salamlarımızı göndəririk. Sizin söz seçiminiz çox gözəl olur və sizi bizlə, bizi Məmməd Aslan'la, tutaq ki, elə laf duyğulu könüllər verişinin özü olsun, bağlayan bir ruh var, bir könül var. Qaraqoçların yoldu, Bahəddinlə Əbdürrəhim Qaraqoçun yoldu və çox istəyərdim veriliş axarında o iki qardaşın birinin şeirindən bizə çatdırasınız. Ancaq sazımızın axarında sazla sözün vəhdətinə gələk Şənəzim. Siz özünüz gözəl saz çalırsınız. Bəli. Sazı... Gözəl yox, gözəl yox, indi də bunu bacardığım qədər. Yəni həvəskar kimi də, indi bu, yəni, bu sənətin özünüz... sənətkarı deyil. Körlüğünüzü ovudursunuz. Dəmi gələndə belə çıxır ki, şeirləri sazda oxuyursunuz, sığalıyırsınız, əliyirsiniz, daraqdan keçirirsiniz. Biz tərəfdə bu qalb bölgəsində də saz çalmayan şairə, şair kimi baxmırlar və o sarıda da xoşbaxt şairsiniz. Və bu baxımdan bizdə bax bugünkü dönəmdə aşıqların bir söz seçimində bir çatışmamazlıq görürəm, hiss eləyirəm. Yəni sözü düzgün seçmirlər, havaya düzgün seçmirlər. Yəni hansı söz harda oxunacaq? Yəni yeridim o sözün. Bax onu seçə bilmirlər. Biraz cana da genişləndirin və siz də bütün fikrinizi mənə tamaşaçılarımıza çatdıra bilərsiniz. Nədən deyirik ki, yəni bu şairlərin sözü deyirlər ki, hər söz saza ucalmaz. Saza ucalan sözə ölüm yoxdur. Və bir tərəfdən də deyirik ki, Flənkəs aşıq şeir üslubunda yazır da. Nədir ki, aşıq şeir üslubundan çıxa bilmir, kənara çıxa bilmir. O ucalı hara, bax bu adi dəyər hara, niyə belədir, bax bu ziddiyyət? Bu biraz ziddiyyətli fikirdir. İndi təbii ki, aşıq şeirinə, saz ucalığına o şeirlər ucalır ki, onlar o 100 ildə keçsə, 500 ildə keçsə, indi Qurbanidən bəri görür nə qədər zaman keçib, o elə o saz ucalığında da qalır. Sadəcə sizin dediyiniz o fikir ondan irəli gəlir ki, bəzən o aşıq şeiri yazan şairlərin çoxunun, o hansısa biri aşıqla dostu,
biri başka vasitelerle. Yani aşık bunun şiirini okuyor. Ona göre deyirlər ki, bu aşık şiirinden kenara çıkabilmiyor. Çünkü aşık şiirinin özünde bir yenilik eləyib. Ne biliriz ki, onun şiiri 100 ildən də sonra okunacaktı. Bak, buradadır bu problem. Ve elə en çok bu ənənəvi şiirlerde yaranır da bu makulatura edebiyatı. Orası da var da. İndi tutaq ki, Qurbani dəstələ zülflərin yerə dəyməsin, yollar qubarlanar, toz dəyər sənə. Çox böyük poetik bir ifadədir. Və indi aşıq şeiri yazırsan, adicə dağlar qaldı, çöllər qaldı, ellər qaldı deməklə deyil. Görün, Qurbaninin o ifadəsi səviyyədə ifadə işlədə bilirsən. Bax, söhbət bundan gedir. Yəni, ən çox elə makulaturanın özü də bugünkü dövrümüzdə aşıq şeirində yaranır. Bax, ona görə deyilir o fikir ki, kənara çıxa bilmir. Çünki aşıq şeirində bir yenilik... Sözümüzü unutmayın. Bəlkə elə mən dediyim də odur ki, deyirəm ki, aşıqlar sözü düz seçmir bəlkə. Aşıqlar sözü düz... Bu mənim dostumdur, bu mənə tutar ki, maddiyyat güdürlərsə orada. Belə bu tərəflərdə var. Mən istəmədim onu açıq şəkildə dilə gətirəm. Lap gətirsək. Məsələnin bu tərəfi də var. Biri tutaq ki, deyir ki, mənim şeirlərimdən ibarət bir lent yazısı yazdır və s. Bunun müxtəlif digər səbəbləri olur və bu bundan da narahatçılıq keçirmək mümkün deyil, amma bundan keçiriləcək narahatçılıq odur ki, bir aşıqların zövqü körlənir burada. Çünki aşıqlar həmin şeirləri elin obanın məclislərinə qədər aparıb çıxardılar. Oxu dinləyicinin zövqü körlənir. Bir zəif şeirə oxunan bir ifadə son dərəcə populyarlaşır və hər yerdə aşıqdan tələb eləyirlər. Aşıq da lap onu bəyənməsin aşıq, amma məcburdur ki, orada ona sifariş eləyirsə yox deməsin və həmin şeirlər efirlərə qədər gedir, çıxır həmin ifalar və bu da gəlir bu sənəti artıq sənəti cılızlaşdıra bilmirik, amma insanların zövqünü körləməyə gətirib çıxardır. Məsələn, bugün oturub tutaq ki, tərcinis, böyük tərcinis dövrümüzün də çox böyük tərcinis ustadları var. Orada deyək ki, Məmməd İlqarın tərcinislərində nə qədər orijinal qafiyələr, cinas qafiyələr var. Amma məsələn, ayağa, ayağa və s. bu kimi cinaslardan istifadə edib bugün tərcinis yazmağa nə önəmi var ki, bunu Ələsgər yazıb, Ali yazıb. Və ona görə də əgər təzə bir söz deyə bilirsənsə o aşıq şeiri ilə de və onun indi amma qoşmanın da hamısı axı saz havacatına uyğun gəlmir. Elə qoşmalar var ki, bayaq siz dediyiniz ki, mənim o qoşmam saz havacatına uyğun gəlir ki, onu həmin saz üstə zümzüm eləyib oxumuşam, yazmışam. Və məsələn, baxıram ki, mən saz üstə o qoşmanı yazanda hansı hava ilə zümzüm eləmişdimsə, aşıqlar da daha çox o hava ilə oxudu. Bunun özünün yaranmasının bir ilahi məqamı var. Nə sirri billahsan, nə möcüzəsən, çiçəklər incimir, ay arı səndən. Mən orada bir gülə könül vermişdim, deyirlər görüblər, ha, yarı səndən. Qələm al, daşın da üstə su sən çək, aparmaz yağışlar, yumaz su sən çək. Nazını mən çəkim, balını sən çək, olaq bu çəmənə, ay yarı səndən. Elşən yek attırsa bu çəmən zərə, dönər gözlərimdə puça mənzərə. Zərgərsən bənzir bu çəmən zərə, qiyməti məndəndir, əyarı səndən. Ədan yolları da yandırıb yaxır, gözəldir yerişin, mən ölüm yeri. Ya sən öl, kör peşman mən çıxıb gedim, ya da bir müjgan at, mən ölüm yeri. Göy elə dəhşətdir, yer elə ölüm, göy belə ölümdür, yer elə ölüm, ayağın altında yer elə ölüm, onsuz da gəzirəm mən ölüm yeri, gözəl görməmişəm hələ sən təki, elşəni naümit qoyma sən təki, mən hara ant verim səni, səndə ki yoxdur sən öl yeri, mən ölüm yeri. Eşq olsun. Elbrus, deyirəm bəlkə Elşən əzimdən hərəyə bir şeir deyək. Deyək. Ha, elə sazın müşahidətindən necə bilirsin? Öləsiydim bir arzunun əlindən tutub qalmışam. Yaşamağı anam mənim dilimdən tutub qalmışam. Mən qələm idim, qurtardım. Sözümü dedim, qurtardım. İçimi yedim, qurtardım, çölümdən tutub qalmışam. Əsgəriyəm yoxun, heçin. Sarvanıyam gedən köçün. Yıxılıb ölməmək üçün ölümdən tutub qalmışam. Heç doğru.
zirvə də itərmi dərdin içində? Qeyrət mürgüləməz mərdin içində. Həsrəti kişnəyən yurdun içində bir elin ayrılıq yasımı qaldı. Niskilim qəlbimdə sazağa dönüb, yaxınlar yadlanıb, uzağa dönüb. Evimiz bir yetim uşağa dönüb, ahıl qayalara qısılı qaldı. Hayır şən, yadıma düşəndi tutqu. Üstünə çən çöhdü, üşəndi tutqu. Hönkürüb, arxamca döşəndi tutqu. Büdürəyif daşlardan asılı qaldı. Sinəmə məhəbbət gülləsi dəydi. Öpüb qoydum onu gözümün üstə. Üzümə bir həsrət şilləsi dəydi. Yata bilmirəm o üzümün üstə. O mənim gözümdə bir çıraq kimi, mən onun əlində oyuncaq kimi, şirindilər köyün bir uşaq kimi qəm çıxıb oturub dizimin üstə. Üzümdə bir cəllat nəzəri donub, sözümdə bir şair rəyyanıb, şeirimdən bir edam kötüyü yonub, vurdular boynumu sözümün üstə. Eşq olsun Elbrus, mən bu şeiri əzbər bilmirəm, ancaq sən əzbər bilirsən, ayaq da basmaram sən olan yerə. Sən olmayan yerə yol tapa bilsəm. Qovaram evimdən xəyallarını, ardınca düşməyə çöl tapa bilsəm. Sənin də kimsəyə minnətim olmaz. Məni də yandıran həsrətim olmaz. Bəlkə də unutmaq çox çətin olmaz. Əgər ürəyimlə dil tapa bilsəm. Eşq olsun. Çəkdiyim bəsimdir az deyərəmmi? Eşənə tab gətir, döz deyərəmmi? Sənə güldən ağır söz deyərəmmi? Sənə güldən ağır söz deyərəmmi? Sənə sözdən ağır gül tapa bilsəm. Sənə sözdən ağır gül tapa bilsəm. Çox sağ olun. Gəlirmi şair? Mən çağırdım, gəlmədim. Mən gedirəm. Sən çağır. Hər halından halıyam, qəmli çağır, şən çağır. Kimsə səni görəcək, bir ömür pay verəcək, haçansa hay verəcək bəxtinə düşən. Çağır, daha bəsdir ağlama, çox şey gələr ağlıma. Adımı qoy oğluna, evində yeşən çağır. Sağ olun. Bu sizin bir nəfəsə dediyiniz şeylərdəndir. Bəli. Bir nəfəsə bəzən sizdən şeir demək olur, o bir nəfəsə dediyiniz şeylərdən alacağı aşıq duman sizdən bir ifanı alaq və növbəti başda. Növbəti suallarını Elşən əzmə müraciət edəcəyik. Mən yarı bir vəfa gördüm.
Qol boyunaq yarınandı, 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 yarınandı qadağa. Gecə gündüz qan ağlaram, mənim kahı zarınandı. Mən yarı bir vəfa gördüm, qol boynaq yarınandı. Geyin sallan oy bize gelin, geyin sallan bize gelin, az ağızıkta oy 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 oy, siyah telin, siyah telin, siyah telin, siyah telin. Bülbül çox istəyir gülün, bülbül çox istəyir gülün, vallah gülün meyli xarınandı, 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 abalala, lana sonalay, lay qadana. Oğlan dur get xorzbanlar, anam gələr, ay bizi danlar, bizi danlar, ey bizi danlar, ey bizi danlar, ey bizi danlar. Geyin sallan bize gelin, ağzında siyah telin, bülbül çok isteyir gülün ama gülün meyli xarınandı. Salmısan bağı, a belə boynuma salmısan bağı, a sinəmə çəksən dağı, leyli leyli, nabala leyli, a sana leyli, qadan alım, qadan alım. Of Abbasın şayfa tapbayağı, az Abbasın şayfa tapbayağı, koynudaki ey ey narınandı, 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 narınandı. Ay sarı tel qadan alın, belə ay sarı tel qadan alın, ceyranım sana yalvarım, terlanım sana yalvarım,
mayalıma, rey mayalıma, rin kadana. Boynuma salmışsan bağı, sinəmə çəkmişsən dağı, Abbasın şəfət abbağı, qoynundakı narınandı. Farqan Abbas'a Allah rəhmət eləsin. Təşəkkür edirik bütün ustadlarımıza, rəhmət sizlərə, can sağlığı. Aşıq Duman o qədər eşqli və havalı oxuyur ki, yenə öz güllərini, öz xallarını bu dibeyti də vurdu. Oğlan dur get, xoruz banlar, anam gələr bizi danlar. Çox maraqlı yedəkləməkdir. Ümumiyyətcə sizin ifalarınız həmişə tamaşaçılar tərəfindən çox sevilir. Bəlkə də elə bu şirinlik sizə elə hardan deyim, Kəlbəcərin dağlarından, havasından, suyundan gəlib keçib. Avazınız var olsun, sazınız, ruhunuz, könlünüz var olsun. Dübeyti havası çalınanda könlümüz qubarlanar, dağlar yadımıza düşər, Kəlbəcər yadımıza düşər, Laçın yadımıza düşər, Göyçə yadımıza düşər, könül qubarlanar. Elşən əzim, bir zamanlar o Kəlbəcərdə o zümzüməli bulaqlar da sizin sazınız oldu. Tutku, özünüz dediniz, Tutku da Kəlbəcərdə çay adı olubdu. Tutku sizin oxuyan diliniz oldu. Nələr, nələr qaldı o eldə, obada, o yurtda. Ancaq Elşən Əzmin götürüb gətdiyi bir qom, bir dəstə açar oldu. Və o açardan qıfıl şeiri yarandı. Bir uşağınsa götürüb qaçdığı sazı oldu və bir şey oradan yarandı, sazını götürüb qaçır bir uşaq. Ümumiyyətcə, Elşən Əzmin ədəbiyyatda özünü təsdiqləyən 5-10 şeiri varsa yaddaşımızda qalacaq. Elə bilirəm ki, yəni o şeirlərdir, bax onlar elə biri qıfıl şeiridir, biri sazını götürüb qaçır bir uşaq, bir də illərin o tayında qalan qız. İndi bizim üçün hansı şeir gəlir? Köhnə şeir, təzə şeir, hansı gəlir? Axarınca siz davam edin. Bizimlə bir dəstə açar gəlibdi. Məhlənin açarı, evin açarı. Kefim qıfıllanıb üzümdə mənim qalıb evimizdə kefin açarı. İnadım əylif, vüqarım sınıf. O da qalaq-qalaq il altındadır. Bilirəm, qapımız o vaxtdan yanıb qıfıl bir çalafa kül altındadır. O qıfıl dil açar günün birində, sükutun əlində çürüyür, itir. Onun torpaq dolmuş açar yerində hər bahar bir həsrət çiçəyi bitir. Qapılar görmüşəm o vaxtdan bəri, bu dərdin işığı içəri düşmür. İndi mən neyniyim ayrı qapıya, bizim qapımızın açarı düşmür. Hayana üz tutdum, qıfıl göyərdi, ümid qıfıllıdır, arzu qıfıllı, bərəkət qıfıllı, ruzu qıfıllı, bu tale, bu qismət, yazı qıfıllı, tətii qıfıllı silahımızın, tətii çəkəsi əlim qıfıllı, susuram başımı saxlamaq üçün, ağzım qıfıllıdır, dilim qıfıllı, çaşdı mı tərk etdi oba yurdunu, dərdi köç üstünə aşırıb gəldik, bizdə ürəyə bax, Baba yurdunu bir paslı qıfıla tapşırıb gəldik. Çaylar qayalardan asılı qaldı, qulaqlar ağladı, kiridi orada. Bu boyda həsrətin, bu boyda dərdin, açar buradadır, kiridi orada. Bu mənim gətirdiyim açarlar və o uşağın gətirdiyi sazla bağlı. O bir o Kəlbəcərin son günündə olan bir televiziyadan, olan bir kadrdan götürmüşük onu və o şeiri yazmağı Aşıq Elbrus mənə təklif elədi. Çünki o kadrı o görmüşdü. Vertolyota tərəf əlində saz bir uşaq qaçır. Yolları qoluna doluya bilmir. İzini götürüb qaçır bir uşaq. Canını götürüb qaçmır ilahi. Özünü götürüb qaçır bir uşaq. Dözərmi bu yükə ən şirin çağı? Yoxdur mu sevimli bir oyuncağı? Sığışmır ovcuna şəmşir ocağı. Közünü götürüb qaçır bir uşaq. Al ve öydünü hansı ustanın, çəkir şələsini şeirin, dastanın, Ənvərin, Bəhmənin, Məmməd Aslanın sözünü götürüb qaçır bir uşaq.
biri daş qaşını götürüb qaçır, biri üst başını götürüb qaçır, böyüklər başını götürüb qaçır, sazını götürüb qaçır bir uşaq, sazını götürüb qaçır bir uşaq. Sağ ol, Özgür mənim, çox sağ ol. Qaranlıq asılıb əyir budağı, qopur o budaqdan bu gecə düşür. Gecə ha oynayır əsəblərimdə, yenə qismətinə heç-heçə düşür. Yenə gecə ilə söz yaşıd olur, aya ay, günə gün, düz yaşıd olur. Ayaq izlərinə göz yaşıd dolur, yolların bəxtinə gölməçə düşür. Edir dar ağacı mənim sazımı, asır hər simindən bir avazımı. Allah, özüm yoxla alın yazımı, öz dəsti xəttinə gör neçə düşür. Eşq olsun, eşq olsun. Təşəkkür eləyirik. Eşən əzim, bu yaxınlarda İllərin Otayı adlı yenicə ışıq üzü görmüş kitabınızın təqdimat mərasimi oldu. Çox da gözəl keçirdilər Gəncə Yazarlar Birliyi və bu kitabınızla bağlı biraz yana ürək sözlərinizi almaq istəyirəm. Nə baxımdan bilirəm ki, mütləqdir burada təşəkkür olunmalı insanlar var. Bu kitaba dəyər verənlər var. Və bu kitabın adını seçmişsiniz İllərin Otayı. Birazca da bu İllərin Otayı mübahisə doğurdu sosial şəbəkələrdəki İllərin Otayı güya ki Elşən Əzimin tapdığı sözü idimi ki, mən tamaşaçılara da göstərim bu kitabı. İllərin Otayı ilə bağlı. Güya ki Elşən Əzimin tapdığı söz elə illərin otayıydı. Əslində illərin otayı sözündə nə tapıntı var idi ki onu da elə müzakirəyə qoymuşdular. Burada gözəl tapılan söz halallıq ver bu tayda qız bəyənim. Ay illərin otayında qalan qız. Burada şeirin canı, poeziyan canı, sözün canı buradaydı. İllərin otayını sizə nə aman müzakirə doğuracaq belə söz söhbət yaratdılar. İllərin otayı əslində o mənim şeirimdə bilmirəm əvvəllər indi hansı şeirdə var. Həmin illərin otayı şeiri ilə bağlıdır. Bu kitabın adlandırılması. Ümumiyyətlə kitab adı seçməkdə mən çox çətinlik çəkirəm həmişə. Müxtəlif variantlar vardı kitabın adını seçməkdə. Sonra nəyəsə daha çox bu məsləhət bilindi, bu şeirin adı ilə bağlı qoydu. Ümumiyyətlə illərin otayı anlamı maraqlıdır. Yəni burada müxtəlif dövrlərdə yazdığım şeirlər toplanıb. Ona görə də illərin otayı sözü bu kitaba uyğun gəlir. Yəni əvvəlki kitablarımdan da olan şeirlər burada yer alıbdır. Sonra bu şeiri Ailələrin Otayında Qalan Qız şeirini yazandan sonra Gəncədə mən tələbə vaxtı yazmışdım bu şeiri. Ondan sonra illərin otayı ifadəsi bir çox şeirlərdə işləndi. Nə bilim, bu şeir çox o dövrdə şöhrət qazandı, əzbərlərdə oldu, nə bilim, xatirə dəftərlərinə yazıldı və s. və s. Ona görə də bu şeirlərdən çox, bu sözdən çox istifadə edənlər oldu və mən də ona görə məhz bu adı qoymağımın kitaba bir səbəbi də bu oldu ki, o sonra məndən götürülüb deyə, bu, yəni öz, bir növ, bu, necə deyim, öz malıma yaya durumda, bunu ilk dəfə bu ifadəni mən işlətdim. Bəlkə də olub deyə bilmərəm əvvəl. Hər halda o şeir çox o vaxtı populyarlaşmışdı. Mənim yaxın dostum Əziz bu kitabın çap olunmasına mənə dəstək oldu. Sizin dostumuzdur, bizim də daim tamaşaçımızdır. Tamaşaçımızdır və poeziyamızın da sözümüzün də çox dəyərini, qədrini, qiymətini bilən bir yaxşı oxucumuzdur. Təəssüfkeş oxucularınızdır. Aşıq Elbursudan bir ifanı alaq, sonra sizin yeni şeirlərinizdən alaq. Sizə də biraz da istirahat verək. Aşıq Elbursu nə gəlir? Yer gəlmişəm, bir şeir oxumaq istəyirəm. Onun qəribə bir taleyi var. Bizim dostumuz bayaq adını çəkdiyiz, Əziz müəllimdən. Biz tez-tez gedib Mingəçevirdə Elşənlə görüşürük, Elşən gəlib istəyirəm. Biraz sazdan, sözdən, ədəbiyyatdan belə maraqlı söhbətlərimiz olur. Yenə bir dəfə Əziz Mingəçevirə gedir, Elşənlə görüşür. Bu, Elşən deyir, bir şeir gəlib belə beynimə, tam yazmamışam. Ancaq əzbərimdə qalıbdır. Bu şeiri deyir, əzbərdə yazır, Əziz də yazır kamerasında, telefonun kamerasında. Aradan bir ay keçəndən sonra bir də Mingəçevirə gedəsi olduq. Axır ki, Elşənlə görüşdük, Əziz dedi ki, bəs belə-belə.
O da bir şiir dedin, o çok güzel, maraklı bir şiirdi, onu deyicinim. Dedi, onu şiir deyirsən, deyir ki, ay könlü sındıran, ay rəyüzən. Dedi, yox, mən deməmişim, mənim şiirim deyil. Dəzən əziz telefonu deyil. Belə olanda uğuruyorlar, bak şiirini, ona görə doğru. Çıxartdı, deyil, bu adam sənsən, deyə mənim. Şiiri sən deyirsən, hə, mən deyil. Ey, nəmən şiiri sizin üçün oxumasın, yani, göçə gül havasıyla. Gəlsin, görə şair öz şiirini tanıyacaq mı? Hoşuna geldi mi üzdün, geldi mi üzdün? Abelə bilmirəm hoşuna geldi mi üzdün, ey geldi mi üzdün, geldi mi üzdün, geldi. Ay könül sındıran, ay rəyüzən, ürək sənin üçün güldü mü üzdün? Bilmirəm qarşını kəsdi mi qırdın, bilmirəm xoşuna gəldi mi üzdün? Sen bu sidir ya da derdi tam sevinci kesildir ya da kesildir ya da süt gölü gezirdin bala bülbül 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 kısırdın ya da göz yaşım sen diyen göldü mü? Ey göldü mü üzdün, göldü mü üzdün, göldü mü? Ah ne bilirsen bu sir dünyada, derdi tam, sevinci kesir dünyada, süt gölü gezirdin kısır dünyada, göz yaşım senden göldü mü üzdü? Yeah.
Gülşen əzim öldü mü? Ey abülbül qadağın alım yer ceyran. Daha nə yerlərsən cennən əlini, görmürəm dumandan səndən əlini. Cumanın manaydı məndən əlini, o vaxt Elşən əzim öldü mü? Üzdüm. Çox sağ olun. Təşəkkür edirik. Hava da gözəl idi, şehir də gözəl idi. Elşən əzim, verişin sonuna doğru yaxınlaşmaq üzrəyik. Demirəm ki, ürək sözlərinizi deyin. Deyirəm ki, qalan şehrlərinizi verin. Qəribə bir düşüncə gəldi ağlıma bir dəfə. Durğu işarələri. Bu durğu işarələrinin özünün də insan taleyində bir rolu var və yazıdakı durğu işarələrindən söhbət ki. Və onların insan taleyinə bənzəri də var. Və bir də tire işarəsi var. Bu tire işarəsi çox maraqlı bir işarədir. Siz fikir vermişsinizmi? İnsanın doğum tarixi ilə ölüm tarixi arasında da tire işarəsi var. Yəni, haradasa bu işarə elə bil insanları da bir-birindən ayırır. Bir var adamın adının arasında və qoyalar. Və bağlayıcıdır və birləşdirmə bağlayıcısıdır. Amma tire işarəsi insanları da ayıra bilir, sözləri də bir-birindən ayırır, sətirdən sətirə keçir və s. və s. Bu tire işarəsinin deməli... Şeirə gəlməyə maraqlı oldu. Şeirə gəlməyə maraqlı oldu mənim üçün də bu deməli bu tire işarəsi. Görün, nə açır bu şeirdə bu tireyini? Adımızın arasında və yazılmadı, biz nə edək? Hər yazının bir yazanı var. Adımızın arasında tire qoyuldu, o tiredən aşağıda qır qazanı var. Allah. Bu işarə aramızda sirat kimidir, gülür üzüm, cənnətdir mi məkanın indi, mənim yerim ömür kimi, həyat kimidir, həyatın da əyləci bir, sükanım mindir. Adımızın pərsəngədə təmənnası var, tərəzinin bir gözünü əyən yük kimi, adımızın iki tayı, bir mənası var, oğul uşaq, qapı baca, ev eşik kimi. Mənim adım bir sevginin doğum günüdür, sənin adın bir sevginin ölüm tarixi, adımızın arasında tire qoyuldu, göz yaşıyla yumaq olmur gülüm tarixi. Yuxumu külək aparır, yazılmış səhifə kimi, işıqlar göydələnlərdən asılıb kal meyvə kimi. Bu suçu vallah edəcəm, göz yumaq Allah edəcəm, bu gecə günah edəcəm, o dünyama töhfə kimi. Bu həyatı bilməmişəm, nədir adı? Bilməmişəm, ömrün dadım bilməmişəm, bu gecəki səhvə kimi. Eşq olsun. Biz sizə təşəkkür edirik, Elşən əzim. Deməyə sözünüz qaldı. Mən təşəkkür edirəm sizə dəvət elədiyiniz üçün. Bütün bu Kəpəz TV-nin yaradıcı heyətinə təşəkkür edirəm. Belə bir gözəl veriliş hazırladığınız üçün. Həmişə bu verilişdə sözümüzü, sazımızı dilə gətirdiyiniz üçün və onu yaşatdığınız, onu öz urvatında, öz hörmətində tutduğunuz üçün çox sağ olun. Biz də sizə təşəkkür edirik. Ancaq hələ təşəkkürdən öncə mən istəyirdim ki, sizin o bir nəfəsə yazdığınız, bir nəfəsə dediyiniz bitki şeir deyəydiniz bizə. Gəlişin könlümün təsəllisi idi. İndi özgəsi ilə qoşa gəlmisən. Gör hansı baxışla sehirlənmisən, gör hansı ürəkdə xoşa gəlmisən. Ömrümün çəkilməz yükü sənindi, onda günəşidin bürkü sənindi. Hansı günahımın görkü sənindi, de hansı bəlasan başa gəlmisən. Halımda min cürə haldı gəlməyin, bu nədir? Qovğadır, qaldı gəlməyin. Bir də mən ölənə qaldı gəlməyin, bugünsə bir xeyir işə gəlmisən. Ayna bənddən baxan dilbər, nə bizi peşman eylərsən, məhlədəki cavanları bir-birə düşman eylərsən. Sən aynada, ayna səndə sığallanar ayna zəndə, şüşəsən də, aynasan da, sınıf nahaqqan eylərsən. Yerim var günah yerində, mənəm nişangah yerində, əyləşirsən şah yerində, eylənə fərman eylərsən.
Bu sizin bir nəfəsə dediyiniz və yazdığınız şeirlər. Mənim sonda sizə sözüm var ancaq. Daha sən yazdığın şeir köhnədir. Özünə sənət tap. Balansa. Get balansa. Sonda Elşər Əzmə bunu deyərdi. Ha, bu da mənim bir şeirimdəndir. Şeir belədir. Özümə. Dəyişib donun xeyir də, şər də. Sən görən şər köhnə, xeyir köhnədir. Təzə söz deyəndə övünmək olmur, balaca bir uşaq deyir, köhnədir. Get-gedə soyur əlində qələm, əlinin işığı cibinə düşür, küçə fanarsan yol qırağında nurun səpələnib dibinə düşür. Ötmür səs qapıdan, soraq qapıdan, daha şeir yazmağa yam keçdi. Əylif keçmirdin alçaq qapıdan, da sən də başını əy, hamı keçdi. Sözü bir ofxarlı qılınç bilirdin, nə olsun axırda qınında qaldı. Gəlib arzuların keçdin yanından, arzun ötən günün yanında qaldı. Sabahın pərdəsi bağlı səhnədir, arzudan gözündə qalanı saxla. Daha sən yazdığın şeir köhnədir, özünə sənət tap. Balanı saxla. Elik olsun. Daha şeirlə bala saxlamaq olmur, düzdür. Yenə aşıqlar sazınlə saxlaya bilirlər, çörək pulu qazanırlar. Ancaq şairlər şeirlə bala saxlaya bilir. Ona görə özünüzə sənət tapın, gedin balanızı saxlayın. Və bu ovqatı, bu anı, bu məqamı bizə yaşatdığınıza görə, bax bu yolçuluğunuza görə, bu yollarda da işıq gələn tərəfə gedərkən bizə bələdçilik elədiyinizə görə, hər birinizə təşəkkür edirik. Könül işığınız sönməsin. Könlünüzün işığından, duyğulu könüllərinizdən, duyğulu könüllərin tamaşaçılarına bir yol, bir ərmağan olsun bugünkü verilişimiz. Bir daha təşəkkür edirəm və sonda kimin deyəcəyi hansı söz varsa onu alaq. Ancaq Elbrusdan bilirəm ki, ifa gələcək. Elbrus ifaya hazırlaşıb. Aşıq Duman, nəsə demək istəyirsinizmi? Elşər Əzim elə bir yekunlaşdırdı fikrimi. Yox, elə biz də bir daha sizə minnətdarlığımızı bildiririk. Bu Kəpəz TV-nin bütün əməkdaşlarına böyük təşəkkür bildirirəm. Sağ olsunlar, əziyyət çəkirlər. Əziyyətlərin halal eləsinlər. Və yolları hamar, düz, həmişə yaşıl işıqlı olsun. Hamınıza can sağlığı. Təşəkkür edirik. Bəli, bizim yaradıcı kollektivin çəkdiyi əziyyətin dəyəri ancaq tamaşaçıların ürəyində, könlündə qazandığımız sevgilərdir ki, hər yerdə bizi o sevgilərlə gözləyirlər, hər yerdə bizi o sevgilərlə alqışlayırlar, qarşılayırlar. Hətta görüşərkən mən özüm son günlərdə gördüm, göz yaşını saxlaya bilməyən axsaqqal babalar, nənələr görürəm, Ağbirçəyin analar görürəm. Onların qarşısında baş əyirik və bugünkü bax bu duyğulu könüllərimizdən gələn, içimizdən gələn, ruhumuzdan, sözümüzdən, sazımızdan gələn bu verilişi də sevgili tamaşaçılar sizlərə ərmağan etdik. Və gələn qonaqlarımızın təşəkkürünün axarında bir təşəkkürü də mən saç düzümüm və vizajım üçün Liya Orxideya Savaş Salonuna təşəkkür eləmək istəyirəm. Yəni, bu salonun adı ilk verilişdir, mən deyirəm, ona görə biraz izahat verim o baxımdan ki, gözəllik yalnız sizin üçündür. Bəli, sevgili xanımlar, əziz analarımız, bacılarımız, qız gəlinlərimiz, müraciət edə bilərsiniz həmin salona. Bu salon Şah İsmail Xətai Prospekti 52-də yerləşir, yəni Azər İttifaqın 4 yolunda, belə desək, 4 yolunda yerləşir, çox asan bir yerdədir. Bütün xidmətlər sizin üçün o salonda var, sizin qulunuzda dayanacaqlar və son olaraq mən də elə öz saç düzümüm üçün həmin salona və onun rəhbərliyinə təşəkkür edirəm. Bir dəryadan üzüb keçdim, batdığım günaha qədər, tamahın içindən keçdim, diş altdan iştaha qədər. Demirəm hayma hay ver, ya da qurulu saray ver. Ay Allah, eşqimə boy ver, məzunun çəkən aha kimi. Bir olanı bir istərəm, pir olanı pir istərəm. Elşənə ömür istərəm, Elşənə ömür istərəm. Ölümdən Allaha qədər, ölümdən Allaha qədər.
Biz də ömür istərik bütün qonaqlarımıza, Tanrının hər bir qonağımıza verdiyi ömür qədər. Sizlərə can sağlığı arzuluyuruq. Allah amanında olasınız deyirik sevgili tamaşaçılar. Görüşərik elə sazımızın bax, bu ahəstəcə axarında. İnşallah. Çeşdim geri geldi, haray çeşdim geri geldi. Cah o dağdan, cah bu dağdan, cah o dağdan, cah bu dağdan. Karşı getdi, bəri geldi, karşı getdi, bəri geldi. Bir o dağdan, bir bu dağdan, cah o dağdan, cah bu dağdan, cah o dağdan, cah bu dağdan. Ter basar köynəyi ıslanar, ter basar köynəyi ıslanar. At çapmasan nal paslanar, at çapmasan nal paslanar. Dadal oğlu hey səslənər, dadal oğlu hey səslənər. Cah o dağdan, cah bu dağdan, cah o dağdan, cah bu dağdan, cah o dağdan, cah bu dağdan. Sən külək tozu çürür, sanki koronlu hönkürür, sanki koronlu hönkürür. Cah o dağdan, cah bu dağdan, bir o dağdan, bir bu dağdan, cah o dağdan, cah.